Göy titrəsə dağılmazdı bu dünya. Hökümdarlar bu dünyanı körrədi. Tamahı qılıcdan iti olanlar bu dövranı, bu zamanı körrədi. Haqsız əydi haq deyənin qəddini. Görməmiş cədələr aşdı həddini. Seyid tamahına satdı cəddini. Axund, molla, din imanı körrədi. Gördükcə yaşılbaş qırmızı donlu, getdi qulluğuna xonçalı, xonlu. Zinalıq eylədi, ətəyi unlu, dəyirmançı, dəyirmanı körrədi. Çoxu acqurt kimi gəzdi dumanlıq. Sevdi yarasa tək zülümət qaranlıq. Əyyaşlar, dəyyuslar etdi haramlıq. Namussuzlar təmiz qanı körrədi. Şiruya pozmadı sədaqətini. Söylədi hər yanda həqiqətini. Satdı altınlara ləyaqətini. Şux gözəllər, gözəl canı körrədi.